Azərbaycan Respublikasında koronavirus infeksiyasına 162 yeni yoluxma faktı qeydə alınıb, 705 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Avazkama verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 8 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 228688 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 219724 nəfər müalicə olunaraq sağalıb, 372 nəfər vəfat edib, aktiv xəstə sayı 5892 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6522 ötən müddət ərzində isə ümumilikdə 2 milyon 354 min 473 test aparılıb.